Ağır yaralanan və müalicə üçün Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilən 4 qazimiz sağalaraq vətənə geri dönüb. Qazilərimiz Məhəmməd Mehdixanov, Xəyal Abdullayev, Aqil Eminov və Şəhriyar Əzməmmədov Türkiyədəki müalicə prosedurunu artıq uğurla yekunlaşdırıb. Onların qarşıdakı aylarda müalicəsi üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib. Vətənə dönən qazilərimizlə havalimanında söhbət etdik. Onlar bildirdilər ki, bizə təkcə tibbi yox, həm də psixoloji dəstəklər verildi. Biz Türkiyəyə gedəndə demək olar ki, danışa bilmirdik. İndi isə hər şey qaydasındadır. Şükür Allah, başım üzərində idi. Mən də qəlifələr, onlar şükür Allah, yaxşı oldu. İndi sözlər, əsas lazım olan sözlər idi ki, deyə bilmirdim heç nəyə. İndi min şükür. Mən xüsusi təyinatlılayam. Başımdan qəlpə dəymişdi. Məni apardılar Türkiyəyə. Əməliyyat oldum. Əməliyyatdan sonra şükür Allah, yaxşıyam. Hər şey yaxşıdır. Sağ olsun, cənab prezident, Yaşar fondu. Hamıya çox sağ ol deyirəm. Məndə kəllə beyin travması idi. Görünür, sol tərəfimdə qəlpə dəymişdi. İndi əməliyyatdan əvvəl, indi özümü çox yaxşı hiss edirəm. Çox sağ olsun Yaşad fondu ki, bizə dəyər göstərdi. Mən özüm getdim Türkiyədə, yəni getmişdik ora. Şükür Allah, yəni orada sağlıq salamatçılıqdır və orada aparış olmuşuq. Və başımız sadəcə olaraq, yəni başımın yarısı sümü, yəni geri edib ki, qalçıq dəyişilib, belə bir şeydir. Və zərrə qədər olsun, heç tətdən rahat deyiləm. Ayın 15-dən 17-sinə kimi mən 3 dəfə vurulmuşam orada bəlim. 3-cü dəfə vurulanda mən ayılmamışdım və 5 gün, belə deyim də, şəhid olanların içində qalmışam mən, elə bilər ki, şəhid olmuşam. Və sonra belə deyim ki, elə bilər ki, şəhid gəzənlər imişdir, kimisə misal üçün oğlunu gəzirmiş. O görüm kimi, görüb biri bəs nəfəs alır, bəs belə, onda deyiblər ki, bəli, deyiblər ki, bəs bu yaşayır da şəhiddir bu. Mən deyib ki, ayılmamışam, 25 gündən sonra ayılmışam orada, 25 gündən sonra ayılmışam və yenə də sağ olsunlar, hər birisi. Qeyd edək ki, ölkəmizdə həkimlərin rəyi nəzərə alınaraq hazırda daha 20 qazimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdirilir. Yaşad fondu qazilərimizin müalicəsini tam yekunlaşına qədər nəzarətdə saxlayacaq.